Vətəndaşları niyə içəri salırsınız? Jurnalistlər niyə içəri buraxmırsınız? Dekabrın 7-sində Laçın rayonu icra hakimiyyətinin başçısını tənqid edən Müqabil Baxşovun intihar xəbəri yayılmışdı. Mərhumun yaxınları bu hadisədə Laçın rayonu icra hakimiyyətinin başçısı Aqil Nəzərlinin və Laçın rayonu təhsil şöbəsinin müdiri Nicat Həsənovu günahlandıraraq Müqabil Baxşovun uzun müddətdir iş axtardığını və adı çəkilən şəxsləri tənqid etdiyi üçün iş tapa bilmədiyini bildirmişdilər. Bu gün Müqabil Baxşovun yaxınları baş prokurorun qarşısında aksiya edərək icra başçısının və təhsil müdirinin cəzalandırılmasını tələb ediblər. Biz qardaşından ötürü gəlmişik. Laçın rayonu icra hakimiyyətinin başçısı Aqil Nəzəri və Laçın rayonu təhsil şöbəsinin müdiri Nicat Həsənovun əlindən intihar etmiş Baxşov Müqabil Baxşovundan ötürü gəlmişik bura. Prezident aparatında olduq, hal-hazırda Respublika prokurorunun qabağındayıq və bu gördüyünüz əhali ilə. Biz gəlmişik ki, Müqabil Baxşovun qanı yerdə qalmasın. Müqabil müəllim rəhmətə getməmişdən qabaq yazıb qoyub ki, mən Laçın rayonu icra hakimiyyətinin başçısı Aqil Nəzərinin və Laçın rayonu təhsil şöbəsinin müdiri Nicat Həsənovun əlindən intihar edirəm. Onu da qeyd edim ki, Müqabil müəllim, bax bu qədər sayısız, hesabsız müraciətlər Respublika Prezidentinə, aidiyyat üzrə Daxili İşlər Nazirliyinə, Baş Prokurorluğa, Təhsil Nazirliyinə müraciət etsə də, bir dəfə də olsun Müqabil Baxşovu çağırıb, soruşmamışlar ki, sən nəyə görə bu müraciət edirsən, nə səbəbə müraciət edəmsən, ona görə də məcburiyyət qarşısında qalıb, Müqabil Baxşov öz xəddinə yazıb qoyub intihar eləmişdir. Məsələ ilə bağlı Laçın rayon icra hakimiyyətinin başçısı və Laçın rayon təhsil şöbəsi müdiri açıqlama verərək barələrində qeyd olunan heç bir faktə əsaslanılmadan yazıldığını və tamamilə həqiqətə uyğun olmadığını bildirirlər. Yox, 10 nəfər. 10 nəfər. Yox, 10 nəfər. 10 nəfər.